Salam, xoş gördük sizə, hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında yenə də sizindəyik. Bugün sizi milli məsələlərimizdə hər zaman duyarlı olan və öz yaradıcılığında hər zaman milli problemlərimizi, milli varlığımızla bağlı olan çox həssas nöqtələri qabardan çox dəyərli şairimiz Elbəy Cəlaloğlu ilə görüşdürürük. Elbəy bəy, xoş gəldiniz verilişimizə. Xoş gününüz olsun. Salamlayıram bütün izləyicilərimizi və uğurlar arzulayıram. Çox təşəkkür edirəm. Təbii ki, bugünkü verilişimizdə həm sizin yaradıcılığınızdan danışacağıq, həm təbii ki, sizin təmsil etdiyiniz Borsal Cəmiyyətinin son fəaliyyəti ilə bağlı fikirlərinizi eşitmək maraqlı olardı. Yəqin ki, soydaş izləyiciləri üçün də Borsal Cəmiyyəti və onun ətrafında gedən proseslərlə bağlı son durumu öyrənmək maraqlı olar. Bir də şübhəsiz ki, son günlər mətbuatımızda ümumiyyətlə millətimizə qarşı, millətimizin adına qarşı olan hücumlar haqqında bir milli şair kimi, milli düşüncələrə hər zaman yaradıcılığında sayğı göstərən bir şair kimi, yaradıcı insan kimi, qələm ustası kimi sizin fikirlərinizi eşitmək istəyirdik. Elə kitablarınızdan başlayaq. Yeri gəlmişkən 9-cu kitabınız, elə 9-cu meydan adında son günlər işıq üzü görüb, bizə də ondan qismət olub, hələ ki oxuya bilməmiş, təəssüflər olsun ki, amma hər halda vərəqlənmişik, içərisində baş verənlərlə tanışıq. Mən istəyərdim elə 9-cu meydandan başlayaq və əziz izləyicilərimizin nəzərinə çatdırıram ki, aprel ayının 4-də bu kitabın Yazıçılar Birliyində təqdimatı olacaq. Yəqin ki, biz orada olacaq şübhəsiz. Allah. Və elə 9-cu meydan haqqında soydaş izləyicilərimizi məlumatlandıraq, ondan sonra söhbətimizi davam etdirək. Rüfət bəy, təşəkkür edirəm. Deməli, 9-cu meydan əsəri mənim uzun çalışmalarımın bir nəticəsidir. Mən adətən mövzulara müraciət eləyəndə onu əsasən problemlərimizlə bağlı, əsasən insanlarımızın düşündükləri nədir, insanları hansı suallar maraqlandırır deyə qarşıma bir məqsəd qoyuram və sonra zaman-zaman bu əsərlərimdə o deməli insanlarda belə deyim, yetişməmiş bir cavablar var suallara. O sualların yetkinliyinə, yəni gücümü qoyuram. Yəni hesab edirəm ki, ola bilsin kimlərsə deyək ki, tam ona mən nail ola bilmirəm, amma hər halda o varını verən utanmaz deyirlər və çalışıram ki, onu eləyim. 9-cu meydan da həmən o sıradan bir əsər oldu və bu əsərdə əsasən bizim milli kimliyimizlə bağlı deməli çox şeylər var. O cümlədən bizim qədim mifologiyamızla bağlı çox şeylər var və bugün psixologizm deyilən bir şey var. İnsanların psixologiyasında, o düşüncələrində nə var və SSR dövründən indiki zamanın müqayisələri, o zaman nə baş verirdi, indi nə baş verir, o cümlədən sağdaş dünyamızda gedən o siyasi proseslərə bir fəlsəfi yönlən bir baxışdır. Yəni, ola bilər bəzi hallarda, bilmirəm, bəlkə də mən düzgün anlamayan insanlar tapla bilər, amma bu o demək deyil ki, siyasət olmamalıdır, siyasət ləğv olmalıdır deyil. Amma siyasət bizim düşündüyümüz kimi məntiqə sığan bir siyasət olmalıdır. Əgər siyasət belə olarsa, hesab edirəm ki, bütün dünyada hər şey böyük uğurlarla nəticələnir. Təbii ki, dünyanın axarını belə böyük siyasətçilər dəyişib. Bugün, əlbəttə bu biraz kontekstdən çıxdıq mövzunun, dünyada biz Mahatma Gandhi kimi, Mustafa Kemal Atatürk kimi, eyni zamanda Garibaldi kimi, Cromwell kimi siyasətçiləri tanıyır, Lincoln kimi siyasətçiləri tanıyır. Bugünkü dünyanın baxışından siyasət biraz cılızlaşa bilər, özəlliklə bizim coğrafiyada. Amma gerçəkdən ən böyük sözü elə siyasət deyir. Qaydaq yenə 9-cu meydana. 9-cu meydan niyə məhz belə adlandı? Deməli, bugünə qədər bizdə 7 rəqəmini müqəddəs hesab edirdilər insanlarımız. 7 rəqəmi də deməli, İslamdan gələn bir rəqəmdir. Lakin bütün biz tarixi araşdıranda görürük ki, Türklərin qədim müqəddəs rəqəmi 9 rəqəmi olmuşdur. Və bir çox hallarda, tutaq ki, Oğuz Türklərinin başlanğıcı 9 ilə başlayır, 9 soy ilə başlayır. Hətta Yaqutlar hesab edirdilər ki, dənizin dibində 9 deməli, başlı bir qüvvə var və o qüvvədən məsələn çox şeylər doğur. Məsələn, bu 9 ilə bağlı bu cür faktlar bu kitabın içində kifayət qədər yer alıbdır və digər türk xalqlarında da var. Hətta mən bu iddia edirəm ki, Oğuzların başlanğıcı da 9 rəqəmindən başlayır. Niyə? Fikir verin. Oğuz, onun deməli iki zövcəsi, həyat yoldaşı, biri hansı ki səma qadını idi, biri ağacın koğuşunda tapdığı qadını idi. Nə mifologiyaya görə? Bəli, bu 3 və bunların da deməli hərəsindən 3 övlad olanda 6 və 9 eləyir. Və
Və hətta onu da iddia eləmişəm ki, sazın sinəsində də 9 sim var və bu 9 sim də həmin o qədim türk mifologiyasından bağlıdır və saz da bilirik ki, türkün ən müqəddəs musiqi alətidir və yəni şəriksiz bir musiqi alətidir və bu türkündür və deməli hadisələr də yəni bu əsərdə də inşallah oxucularımız oxuyacaqlar, görəcəklər ki, 9 rəqəmi müqəddəs rəqəmdir və hətta ona görə də mən iddia elədim ki, mənim ulduzum 9 guşəli olmalıdır və onun niyəsini də açıqlamışam. İçində inşallah qoy bir sürpriz kimi qalsın. Oxucular özü onu izləyib taparlar inşallah. Çox gözəl. Hər halda bu sizin 9-cu kitabınızdır. Bəli. Yəni mənə elə gəlir ki, hər bir yazar üçün, qələm sahibi üçün uğur sayıla bilər. Bundan öncə biz sizin Həzrət Mövlanı ilə bağlı kitabınızın şahidi olmuşuq. Mehralı bəy kitabınız hələ stolunuzun üstündədir. Və ümumiyyətlə bu kitab mənə elə gəlir ki, Türkiyədə də böyük rezonans doğurdu, yəni yaxşı mənada. Yəni Mehralı bəy kitabı. Hər halda biz sizin Borsalı cəmiyyətinin təmsilçisi olmanız da, Borsalı doğumlu olmanız da yəqin ki Mehralı bəy kitabının ərsəyə gəlməsində təsirsiz deyil. Və təbii ki 9-cu meydan əsəri də bütün bu əsərlərin bir mən cəsarətlə deyə bilərəm kulminasiyasıdır. Mən o oxucuların rəyi belədir. Yəni daha çox oxucu auditoriyasını əhatə edə bilər. Biz sizə uğurlar diləyirik. Təşəkkür. Və istəyərdim ki söhbətimizi son günlər mətbuatımızda millətimizə, millətimizin adına qarşı olan bu hücumlarla davam etdirək. Elə 9-cu meydan əsərində də siz milli məsələlərimizi yer verməklə, yəqin ki, bu hücumlara cavab verməkdə təbii ki, məsuliyyətiniz var. Bununla bağlı həm də səlahiyyətiniz var təbii ki, bununla bağlı. Doğrudur, Rüfət bəy. Deməli, mən sizə deyim, balaca uşaq idim, mən artıq türk olduğumu bilirdim. Nədən ki, mənim nənələrim, babalarım o dövrü danışırdılar. Allah bütün dünyasını dəyişənlərə rəhmət eləsin. Mənim nənəm 1918-ci ildə olan hadisələr danışırdı. Nuru Paşanın Borçalıdan keçib Azərbaycana Bakını xilas eləmək üçün gəldiyi vaxtı danışırdı. Və o qədər də gözəl yaddaşı var idi ki, bunun hamısı nöqtə vergülünlə danışırdı. Və Allah da mənə elə bir qismət verdi ki, deməli Borçalıda yaşaya-yaşaya, elə orta məktəbi qutaran kimi, mən elə bir yerdə işləyirdim ki, və orada dünyanın hər yerindən kitab axını gəlirdi. Makulatura deyilən bir yer. Böyük, çox böyük bir nəhəng bir zavod idi. Deməli, orada mən kitabların içində eşələnirdim həmişə. Təbii ki, kitab mənim bir həyatımdır. Və orada tapırdım. Oğuz namələr tapırdım, Qarabağ namələr tapırdım. Və bu tipli kitabları oxuya-oxuya, sevə-sevə, bu həm də özünü dərk üçün çox mühüm bir vasitə idi. Elə o zamandan da mənim yazılarım içində o türkçülüklə bağlı bir şeylər var. Və anladığım bir şey də var ki, türkçülük, türkçülük xof deyil. Türkçülük, türkçülük hər zaman dünyaya sülh gətiribdir, insanların qeydinə qalıbdır, onların inkişafı tərəqqisi üçün çalışıbdır. Ancaq ondan qorxanlar baş qaldırdı, onlar da kim idi? Təbii ki, qərb idi, bu tərəfdə Rusiyudu, ruslar idi. Deməli, türk bir imperiya olaraq dünyanın hər yerini tutacağından qorxurdular. Mən sizə bir şey deyim, bugün o türkülüyün dananlar var, çox təəssüf eləyirəm. Elə insanlar var ki, hətta öz işindən məşğul deyirlər. Həm də bunu deyən bir sıradan bir insan olanda onu 3 dəqiqə, 5 dəqiqə anlada bilirsən. Bir də var bunu yüksək çinli bir məmur deyir, yaxud bunu bir akademik söylür və təəssüf edirsən, qalırsan, bu insan 70 il, 80 il yaşayıb. Sizcə bunlar düşünülmüş şəkildə olmur mu? Təbii, təbii düşünülmüş şəkildədir. Mən burada bir şey söyləmək istəyirəm, bəy. Deməli, Oğuzların 7-ci əsrdən başlayaraq artıq Orta Mərkəzi Asiyadan Anadoluya tərəf gəlməsi, indiki Türkiyə və İran bölgəsində yerləşməsi, bəylərin ayrı-ayrı, Oğuz bəylərin ayrı-ayrı sahələrə yiyələnmələri, nəhayət onların birliyinin baş verməsi, Səlcuq İmperiyasının yaranması və bundan sonra Moğolların gəlməsi, onların parçalanması və ayrı-ayrı dövlətlərin yaranması, yəni burada Osmanlı dövləti, o tərəfdə tutaq ki, Qaraqonlu dövləti və onların sonra zaman-zaman inkişafı, Ağqonlu, Səfəvi və s. Və burada artıq iki dövlət yarandı. Və bunu da görən, iki də türk dövlətidir, bunu da görən Qərb öz xofunun qabağına bir sərhəd çəkmək üçün bunların arasında münaqişələr turlamağa başladı. Və iki dövlət arasında bu mübarizələr getdi, gah biri onun ərazisini tutdu, o birisi onu azad elədi, getdi onun ərazisini tutdu. Amma bu iki qardaş idi. İki, nəhəng türk dövləti idi. İndi bugün demək ki, türklər bizim düşmənimizdir. Onda biraz çıxır ki, biz özümüzün düşmənimizdir. Bundan başqa ruslara gəlim. Rus, deməli, çar dövründə, deməli,
yenə də bu şeylərdən qorxa-qorxa deməli türk dünyasına baskılar eləyirdi. 10 illərlə çalışdı. Məsələn, Azərbaycana heç bir şey elə bilmədi. O qədim orta əsrlərdən gedir söhbət, o səfəvilərə tutaq ki, bir şey elə bilmədi. Amma Napoleon kimi bir şəxsiyyət gəldi Moskvanın içində oturdu, 3 ilə Napoleonu dövlətinin mərkəzinə kimi qovdular və getdilər oturdular Fransanın mərkəzində. 3 ilə. Amma Azərbaycana bata bilmirdilər. Bunun üçün onlar çox düşündülər, bunu neynəmək olar? Deməli, daxildən nəsədə bir şeylər düşünmək lazımdır. Ona görə qüvvələrini yeritdilər, bu insanlara birinci kimliyini dandırmağa çalışdılar. Siz türk döyürsünüz deyə bir şeylər söyləməyə başladılar. Bu da nə ilə sonuçlandı? Türkmən çay müqaviləsindən və ondan sonra, yəqin ki, bunu bilənlər, oxuyanlar var. Aleksandr Qribayov ki, İrana səfir getdi və oradan Peterburqa yazırdı. Burada hamı özünə türk deyir. Biz bunları bir-birindən ayırmaq üçün bəlkə şimalda yaşayan o türklərə biz Oğuz deyək. Sonra gördülər ki, Oğuz da türkdür, türk də türkdür. Dedilər, yox, gəl onda biz bunlara Tatar deyək. Və belələrlə bildiyimiz kimi Tatarlaşdırdılar. Sonra da bizim milli qüvvələrimiz baş qaldırdı Axundovdan sonrakı dövr və yenə türklüyümüz bərpa olundu və sonra da Stalin dövründə 1936-cı ildə yenidən elədilər Azərbaycanlı. Yəni Sovet dövründə yenidən bir tendensiya. Yəni hər zaman yarandı. Bu insanları ayrı parçalamaq üçün birinci onun kimliyinə toxundular. Və bu gün də o proses Rus prosesi, Rus işğalından, Rus şovinizmindən gələn proses davam eləyir və bu gün də özümüzün içimizdən o münafıqları tapırlar, deyirlər sən belədir. Sən deyən ki, biz türk deyilik, o birisi deyir, türk bizim düşmənimizdir. Yəni, Elbəy bəy, bu inkar olmaz faktor ki, bugün Azərbaycan cəmiyyətində hələ də onlarla, bəlkə yüzlərlə də Əli Heydər Qarayevlər, Mirzə Davud Hüseynovlar var və onlar da hələ də ruhları, ürəkləri Moskvada döyünür və başqa yerlərdə döyünür. Hətta cənubda döyünənlər, yəni söhbət Qumdan, Tehrandan gedir, söhbət Təbrizdən getmir. Çox təəssüflər olsun ki, bizim bu taleyi yaşamışıq. Və mənim də izlədiyimə görə, mən də hadisələrin içində olduğuma görə bu taleyi bugün borsalı cəmiyyətdə yaşayır. Yəni, borsalı cəmiyyətinə qarşı olan baskılar, borsalı cəmiyyətinin xəttinə qarşı olan baskılar da yəqin ki, siz də qəbul edərsiniz ki, bəlkə bu planın, bu hücumun bir tərkib hissəsidir. Bu haqda istəyərik sizə eşidək. Çox düz deyirsiniz, bəy. Deməli, 2009-cu ildə bildiyiniz kimi Zəlimxan Məmmətli borsalı cəmiyyətinə sədr gəldi, sədr seçildi. Mən də həmin vaxtdan, Zəlimxan bəy gələn vaxtdan borsalı cəmiyyətində çalışmağa başladım. Onda ədəbi əlaqələr üzrə sədr oldum, sonra başqan yardımcısı, indi hal-hazırda cəmiyyətin mətbuat rəhbəri kimi fəaliyyət göstərirəm. Mən isə əvvəlcə onu qeyd eləmək istəyirəm ki, borsalı cəmiyyəti tək indi deyil, hətta Azərbaycanda o meydan hərəkətləri, azadlıq hərəkətləri gedən vaxtlarda artıq qurulmağa başlamışdı. O zaman, deməli, Gürcüstanda o məlum qarşı durmalar baş verirdi və buradan Abbas Abdullah, elə Zəlimxan Məmmətlinin özü, Ələz Ovsiyev kimi bizim o şəxsiyyətlər getdilər, o prosesin, o qarşı durmanın qarşısını ala bildilər. Yəni, onda o fəallığına göstərdilər. Ancaq sonrakı dövrdə bir qədər durğunluq oldu. Hətta Eyvaz Borçalının vaxtında belə bir durğunluq oldu. Seçkilərdə belə borsal cəmiyyətini siyasətə çəkdilər, müsavada dəstək veririk dedilər. Yəni, əslində qeyri-hökumət təşkilatının o iddiası olmamalıdır, siyasi hakimiyyət iddiası olmamalıdır. Buna nə qanun icazə verir, nə nizamnamə icazə verir. Bu ancaq partiyaların işidir, qeyri-hökumət təşkilatının işi deyil. Və sonraki dövrdə, Zəlimxan Məmmətlinin dövründə gördülər ki, bu iş gedir, çox gözəl gedir. Borsal türkləri artıq türkülüyünü də başa düşdülər. Borsal türkləri onlara nə təlqin olunur, onu artıq bildilər. Gördülər ki, insanlara deyilər, oyanın, vətəndaşı olduğunuz torpağa, dövlətə sahib çıxın, bu ölkənin işğal altında olan torpaqlarını azad eləmək qarşınıza məqsəd qoyun. Çünki vaxtı ilə 12-ci əsrdə Gürcüstanın dövlət olaraq qalmasında, dövlət olaraq yaşamasının kökündə duran bizim babalarımız idi, mənim babalarım idi. Gəldilər, qanını tökdülər, canını qoydular, Gürcüstanın dövlətçiliyini qorudular. Və biz də onların törəmələri olaraq ona borçluyuq bu günəmdə. Gürcüstanın bayrağı qorunmalıdır, Gürcüstanın dövlətçiliyi qorunmalıdır, Gürcüstanın müstəqilliyi qorunmalıdır. Borçal cəmiyyətdə, borçal gənclərə bunu təlqin elədi. Bunu da qarşılığında baş verdi. Zəlimxan Məmmətin qabağa kəsildi. Elbəy bəy, üzr istəyirəm. Əgər borçal cəmiyyəti Gürcüstanın ərazi bütövlüyünə çağırış edirsə, Gürcüstanın bayrağının qorunmasına çağırış edirsə və bugün başının üstünə Gürcüstanın bayrağını qoyursa, taxırsa, yəni həm Azərbaycan, Gürcüstan və Türkiyə bayraqlarını bugün cəmiyyətin üzərində, yəni
ofisin üzərində qoyursa, Gürcüstan hakimiyyətini narahat eləyən nədir? Bax, bu, burada gerçəkdən bizim izləyicilərimiz üçün də maraqlı bir nüans olur. Bəy, mən hesab edirəm ki, bu pas, bu addım yenə də Rus şovinizmindən gəlir. Onlar Güney Qafqazın dayanıqlı, güclü dövlətlər burada olmasını istəmirlər. Və onlar həmişə bu dövlətləri zəif görmək istəyirlər. Ona görə də baxırlar ki, bu ölkəyə sahib çıxanlar get-gedə sahib çoxalır. Dünən təkcə gürcülər fikirləşirdisə də, bugün artıq borçalılar bu fikirdədirlər. Borçalının içindən güclü, potensiallı kişilər çıxır. Hası ki, Gürcüstanı təmsil eləməkdə israrlıdır, ləyaqətlidir, dəyanətlidir və buna gücü də çatır və başlarlar bu insanların qabağını kəsməyə və bunlardan biri də, bildiyimiz kimi bizim dostumuz çox potensiallı, demokratik fikirli, bəşəri düşüncəli Əhməd İmanquliyevin qarşısının kəsilməsi parlamentə, hətta mən belə deyərdim, mandatın əlindən alınmasına qədər, bax, belə şeylərə getdilər. Bunun hamısının kökündə həmən o dururdu. Bax, bugün baş verənlər həmən onda baş verirdi, elə oradan başlayırdı. Türklüyün qarşısı alınırdı. Niyə bunlara borçalı türkülər deyirsiniz? Bunlar azərbaycanlıdır. Ancaq bu pas buradan getdiyinə baxmayaraq, Gürcü oturub düşünmədi ki, bunlara azərbaycanlı deməkdənsə, türk demək daha yaxşıdır. Bugün azərbaycanlı, azərbaycanlı səmin qafasına yeridirsən, sabahda burada başqa bir şeylər baş verir. Amma bizim dediyimiz o deyil. Biz deyirik, separatçılıq söhbətini salanın ağzına vur. Olmaz. Sən ləyaqətli kişilərin törəməsisən, sənin babaları o dövləti qurubdur, sən də bugün o dövlətə sahib çıxmağa bacarmalısın. Amma çox təəssüflər olsun ki, bu prosesə elə bir ki, Azərbaycan daxilindən dəstək verildi. Mən hesab edirəm ki, Gürcüstan, həm də Gürcüstan belə də iqtisadi cəhətdən zəif bir dövlətdir, onun həm də bir Azərbaycana ehtiyacı var, belə bir şeylər var. İndi bugünkü siyasi hakimiyyətdə özündən əvvəlki siyasi hakimiyyətin yolunu olduğu kimi tutmur. Ona görə bəzən o forfoslu kimi digər ölkələrin forfoslu qismində çıxış edir. Hətta görürsən, mən sizə bir faktı deyim, bunu mütləq qeyd eləməliyəm. Borçalı cəmiyyəti Zəlimxan Məmməsinin dövründə deməli, müxalif partiyadan cəmi bir üzvümüz var. O da elə Zəlimxan Məmməsinin özüdür. Zəlimxan Məmməsinin orada sədr olmaq üçün Xalq Cəbhəsinin, Ali Sovetinin sədri idi, bilirsiniz. Oradan istifa verdi. Ali Məclisin sədri idi. İstifa verdi, gəldi, üzv kimi qaldı. Amma Zəlimxan bəydən başqa bizim onlarla yeni Azərbaycan partiyasının üzvləri var idi bizim içimizdə. Heç kəs demədi ki, borçalı cəmiyyət iqtidardır. Hamı deyil, müxalifətdir. Ay, qardaşım, sən bu müxalifəti nədə görürsən? Bu müxaliflik eləyib, neyinib ki? Yəni, hansısa bir müxalif partiyanı dəstəkləməyib, eləməyib. Bunun öz işi var, bu iş borçalı ilə bağlıdır, borçalının problemlərini gündəmə gətirməklə bağlıdır, borçalının problemlərini Azərbaycan hökumətinə, Gürcüstan hökumətinin diqqətən çatdırmaqla məşğuldur. Sən bunu qabağa niyə kəsirsən ki? Nə istəyirsən sən bunları? Sən buna niyə müxalifət deyirsən? Baxın, belə hadisələr olduqca mürəkkəbdir borçalı cəmiyyət ətrafında. Öncə, Eylat bayramının keçirilməsinə qarşı müəyyən baskılar yarandı, amma Eylat keçirildi. Sonra Zəlimxan Məmmədlinin yolu kəsildi. Sonra Zəlimxan Məmmədlinin səsinin qabağını almaq istədilər, çünki mən proseslərin mən də şahid olduğuma görə. Və daha sonra sonda cəmiyyətin adını uğurladılar. Yəni, Ədliyyə Nazirliyinə verilən, o reyestrdən çıxarış Ədliyyə Nazir tərəfindən verilən başqa adamın adına, başqa adamın adına, amma Zəlimxan Məmmədlinin evinin ünvanının adını oldu. Bu gerçəkdən hüquqda bir Azərbaycan adına, Azərbaycan hüquq sistemi adına bir rüsvayçılıq idi, amma buna da getdilər. Sizcə, buna gedənlər, bax, sizin elə oğullar da var, bunları düşünmədilərmi? Mən sizə deyim, hətta olan sizə mənim dostlarım da var. Çox təəssüf elədim. Ən çox məni yandıran da o oldu ki, mənim dostum niyə orada olmalıdır? Bir, ikinci, borçalı cəmiyyətini parçalamağa qarşılarına məqsəd qoymuşdular. Bugün o türk bizim düşmənimiz deyənlər var. Bax, həmən xətti. Borçalı cəmiyyətdə biz türkük deyir. Borçalı türkük deyirik və bunu vurmaq, dağıtmaq lazım idi. Elat bayramına 50 mindən çox adam gəlirdi. Dünənə kimi, məsələn, Bakıda borçalı deyənə deyirlər, ora haradır. Amma bugün borçalının səsi Frankfurtdan gəlir, Londondan gəlir, Vaşinqtondan gəlir, New Yorkdan gəlir, Stokholmdan gəlir, Türkiyənin Millət Məclisindən gəlir, Böyük Millət Məclisindən gəlir borçalının səsi. Armudlu bir balaca kənddir, Armudlu kəndi, Armudlu yaylası deyirik də. İndi interneti az, bütün hər yerdə Armudlu yaylasından yazılır. Deməli, Armudlu yaylağı həm də bir yaylaq olaraq, müqəddəs ocaq olaraq borçalı cəmiyyətinin sayəsində dünya səs saldı. Mən varam dedi, gəlin dedi və Elat bayramı borçalı türkülərinin qədim mədəniyyətini nümayiş elətdirirdi. Onun qəhrəmanlıq tarixini özünə göstərirdi. Deyirdi ki, sənin babaların qəhrəman olublar, sənin qəhrəman olmamaq axtiyarın yoxdur. Sənin babaların təmiz olublar, saf olublar, pak olublar, doğru düşünüblər, sən də belə düşünməlisən. Yenə də bəyəxkinə gəlirəm.
yaşadığın dövlətə sahib çıxmağa bacarmalısan. Doğru. Bunu dedilər. Ancaq bunu ürəyə götürməyənlər başladılar borçlu cəmiyyətinin üstünə insanlar qaldırmağa. Onu da təbii ki, qıraqdan, buzaqdan axtarmayacaqdılar. Onu bizim öz içimizdən tapırdılar. Nüfuzlu adamları çıxardı, üstümüzü sarılar. Və nəhayət buna nail olab. Gördülər ki, bu nail olunmur. Bunu Tiflisdən insanlar tapdılar. Yenə öz içimizdən olan insanları üstümüzə qaldırdılar. Bu da ağlamayanda keçdilər Türkiyə tərəfə. Qars, İstanbul. Böyük bir xətt və borçlar cəmiyyətinin üstünə qaldırdılar və sonra bir alternativ yaratdılar. İndi mən oradan-buradan eşidirəm ki, mənə çatdırırlar, çatır mənə məlumatlar ki, onların içində bir neçəsi artıq deyir ki, biz aldanmışıq, biz aldandıq. Mən də deyirəm, qardaşım, aldanmışsınız, qalxın bir də bəyanat verin. Yəni, niyə aldanmışıq? Borçlar cəmiyyətinin dağıdılmasında, parçalanmasında biz aldandıq, bizi aldatdılar. Səni kim aldatdı? Niyə aldanırsan sən? Bəlkə bir sənə deyəcək ki, özünü yarğandan tullamarsan. Aldanma. Amma aldandığı gec də olsa bildinmi, anladınmı? Götür bir bəyanat ver. Elbəy bəy, əsas bu məsələlərdə elin reaksiyası necədir? Tutaq ki, borsalı elin reaksiyası necədir bu proseslərə? Mən deyim, oradakı o aparıcı insanlar ki var, onlar nüfuzlu insanlar idi, bilirsiniz, onlar tanımış insanlar idi. Məsələn, mənim özümə dəfələrlə deyiblər ki, sənin dostun nüfuzlu bir insan idi, gözəl araşdırmaları, yaradılığı var. O niyə belə bir iş elədi? Niyə belə elədi? İndi hərdən təəssüf edirəm. Tutarım ki, tədbirlərdə zəng eləyirik. İndi dostlarımız zəng eləyir. Mən zəng eləyirəm ki, tutarım ki, filan gün tədbir olacaq. Deyir, bəs borçlu cəmiyyət parçalanmayıb. Ay, qardaşım, borçlu cəmiyyət niyə parçalanmalıdır? Parçalanmayıb. Hüquq müstəvisində mübarizəmiz gedir. Axıra kimdə gedəcəyik. Burada söhbət sənin mənəvi bütövlüyün taleyindən gelir. Sənin elat bayramını bizim öz içimizdəkilər dağıtmağa çalışır. Mən özüm, deməli, Zəlifxan bəyin Gürcüstana gəlişində yasaq qoyulduğuna görə, rəsmi görüşlərə son illərdə mən özüm də getdim, siz də orada iştirak eləmişsiniz. Gürcüstan rəsmlərindən danışırıq. Elat bayramının necə keçirilməsi barədə proqram tərtib edirik bir yerdə, Gürcüstan hökumətindən, Gürcüstan rəsmlərindən. Və mən oradan çıxıb gəlirəm, sən demə, əks tərəfdən, o bizə münafiq olanların içindən bir neçəsi göndərirlər ki, sən get danışığa. Bu da gedib təklif eləyir ki, gəlin biz Dmanisova elat bayramı keçirək. Ay, qardaşım, Dmanisova elata nədə qalır? O proseslərin iştirakçısı olduğuma görə verilişimizin də sonuna yaxınlaşırıq. Bu bir təslimçi mövqe idi. Əslində, mən gürcülərin psixologiyasını aşağı-yuxarı sizin qədər bilməsəm də tanıdım, gördüm ki, gürcülər mərd insanları daha çox qəbul edirlər. Gürcülər öz milli mənliyinə sahib çıxanları qəbul edirlər. Təbii ki, onların özlərinin dövlət və milli maraqları var, amma bizim də özümüzün milli maraqlarımız var və o milli maraqlardan biz vaz keçiriksə, o sən gürcünün də qarşısında kiçilirsən, əzilirsən, şübhəsiz ki. Amma çox önəmli bir məsələyə işarə etdiniz. Mən də bu ideyəyə dəstək verirəm ki, borçalı cəmiyyəti parçalanmadı, əslində borçalı cəmiyyəti daha da monolitləşdi. O, bir qrup kənarda cəmiyyət yarada bilərlər bu proseslərə qatqı sağlamaq istəyərlər, amma onu başqa adla da eləyə bilərdə. Yox, etdilərsə, borçlu cəmiyyətinin sədri Zəlimxan bəy də bu ilin, yəni ötən ilin dekabrını bəyanat verdi ki, biz addan da imtina etməyə hazırıq, yetər ki, bir iş görə bilərsiniz. Ortada da heçsin yox. Onların məqsədi ictimai təşkilatlar yaratmaq deyildi. Onlar planlı şəkildə bunu elədilər və söhbət də yenə də o türkün üstünə hücuma keçmək idi, türkün üstünə hücuma keçmək idi. Yəni, biz elə başladı bugünkü proqramımızı ki, yəni sizin yaradıcılığınızdan daxil olaraq, bugün Türkiyə qarşı hücumların bir yönü də borçalıya qarşıdır və borçalının bugün gerçəkdən yanında dayanan, borçalının önündə dayanan borçal cəmiyyətinə qarşıdır. Bir neçə kəlmə ilə verilişimizi bitirmək istəyərdik, yəni əgər sonda. Qarşıda nə yaradıcılıq planlarınız var? Valla, mənim sinəm doludur, bəy. O qədər danışılası şey var ki, həm bu cəmiyyətdən bağlı, bu cəmiyyətdə çatışmazlıqlarla bağlı. Məsələn, o bəyək başdan bir ifadə işlətdim ki, insanlar öz bildiyi işlərlə məşğul olmur. Akademiya oturub düşünməlidir, insanların işsizliyi nə ilə bağlıdır, niyə bağlıdır? Düzdür, cəmiyyətimizdə qüsurlar var, nöqsanlar var, amma kökündə bir şey də var. Texnika qalxan xətt üzrə inkişaf edir. Günü-gündən, dünən zavodda 1000 adam işləyirdi, bugün 10 adam işləyir. Düyməni basır, zavod işə getdi. İşsizliyi artar-artar gedir. Akademiya oturub bunu düşünməlidir. Bu insanların problemləri necə həll olunmalıdır? Hə, götürüb deyir, Türk mənim düşmənimdir. Hə, get işinlə məşğul ol, bu sənin işin deyil axı. Mən təşəkkür edirəm Müfət bəy sizə və televiziyanın bu kanalın bütün əməkdaşlarına təşəkkür edirəm ki, hərdən-hərdən məni yada salırsınız, dəvət edirsiniz. Deməli, mənim heç bir yekə iddiam filanım yoxdur, heç vaxtda o müstəvidən çıxış eləməmişəm. Əsərlərimi yazıram, bayaq dediyim kimi, əsasən
problemlərin üstündə qururam. İnsanları düşündürən nədir? İnsanlar nəyə tərəddüd edirlər və bunun doğru yolu nədir? Deyə yazmışam. Mehral bəy Borçalının qəhrəmanlıq tarixidir. Böyük bir poema bağladım, sevildi. Eşq dənələri qovşanda Şəms Təbrizi və Mövlana Cəlaləddin Rumidən bəhs edən bir dərvişnamədir, bir romandır. Şəms Təbrizi bilirsiniz ki, çox az yazılmış, bəlkə də heç yox olmayan bir mövzuydu. Onu mən işlədim. İndi 9-cu meydan və Allah güc versə, qüvvət versə, ömür versə, mümkün olanı yenə də eləməyə hazıram. İnşallah. Və tək ki, oxucularımızı qane eləsin. Çox sağ olun, Elbəy bəy. Təşəkkür edirəm bugünkü verilişimizə gəldiyinizə görə. Əziz izləyicilər, bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, verilişimizin bugünkü buraxılışının qonağı şair Elbəy Cəlaloğlu idi. Sağ olun, sağlıqla qalın.